YouTube kanal izləyicilərimiz, hər birinizi xoş gördük. Sizlərə mağazamızda dəvə yunu olan dəstimizi təqdim eləmək istəyirəm. Məhsulumuzun iç dolğusu natura təmiz dəvə yunudur. Gördüyünüz kimi ölçülər də var mağazamızda. 1.60-ın 2-yə, 1.80-in 2-yə və 2-nin 2-yə. Natura iç dolğusu dəvə yunudur. Firması Türkiyə istehsalı, Gəlin Home firmasına məxsusdur. İndi isə sizlərə yorğanı da təqdim eləmək istəyirəm. Açıq formada, baxın, bu cürdür məhsulumuz. Həqiqətən çox gözəldir. Gəlin Home firmasına məxsusdur. Gördüyünüz kimi loqosu üzərindədir məhsulumuzun. Şəhər daxili tamamilə ödənişsiz çatdırma edirik. Rayonda yaşayırsınızsa, rayonlara da göndərməyimiz mümkündür. Məhsul qəti şəkildə yuyulduğu zaman öz keyfiyyətini itirə bilən bir məhsul deyil. Yapıxmır, iç dolğusu natura dəvə yunu. Yüksək keyfiyyətli bir məhsuldur. Döşəyimizin də dörd bir kənarında havalandırma setkası var, matras keçən rezinləri var. Məhsulumuza birəbir başımızla cavab deyirik, daşıyırıq. Alın, yararlanın. Kanalımızı izləməyə, səhifəmizdə davam eləyin. Səhifəmizdə izləyin. Maraqlı, gözəl hədiyyələrimiz və sizlərə özəl olaraq məhsullarımız olacaq.